Sabirabadda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Sabirabad rayonunun Qaragüney kəndi ərazisində qeydə alınıb. Vaz 2107 markalı avtomobil bir ailənin 4 üzvünü, Sabirabad rayonunun Güdəcühür kənd sakinləri, 29 yaşlı Salmanova Suğra Vidadi qızını və bacısı 31 yaşlı Salmanova Günel Vidadi qızını, 39 yaşlı Salmanov Şahin Xan oğlan oğlu və 10 yaşlı Salmanova Fidan Təmkin qızını vurub. Həmin şəxslərdən ikisi çoxsaylı sınıq xəsarətləri ilə Şirvan şəhər xəstəxanasının travmatologiya şöbəsinə, sonuncu iki nəfər isə kəllə beyin və çoxsaylı sınıq xəsarətləri ilə reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı Sabirabad polisi tərəfindən araşdırma aparılır. Şəmistan Fikrətli, Aydın Yavərzadə, Dünya TV.